Moskvada Xalq Təsərrüfatı Nailiyyətləri Sərgisinin Azərbaycan pavilyonunda xalqımızın ümummilli lideri Heydər Əliyevin xatirəsinə həsr olunmuş sərgi açılıb. Həyat Hekayəsi adlanan sərgidə Heydər Əliyevin keçirdiyi şərəfli ömür yolunun müxtəlif illəri nümayiş olunur. Sərgi çərçivəsində həmçinin Andrey Kançalovskinin lenti aldığı və Azərbaycan dövlətçilik tarixində müstəsna yeri olan dahi şəxsiyyət Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən Güc Yükü filmi də nümayiş olunmaqdadır. Tək insan kimi yox, tək siyasətçi kimi yox, həm də iqtisadçı və ailə canlı bir insan kimi gözəl insan idi. Ailə canlı bir insan, qadına, uşağa, nəvəyə münasibətdə nümunəvi bir insan idi. Bu cür şəxsiyyət qarşısında ehtiramla əyilmək və nümunə götürmək lazımdır. Nəzərinizi çatdıraq ki, sərgi may ayının 16-sına kimi davam edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.